Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Evin də torpağın da qupsası olan münasib qiymət, yəni bazarda belə bir qiymətə 3 otaqlı əziz izləyicilər, tam təmirli, paket qupsalı, evin də torpağın da qupsası var. İpotekaya yaralı, tam təmirli, TV stendi, deməli, çıl-çırağına qədər, lüstruna kimi, mətbəx mebelinə kimi verilir əziz izləyicilər, pərdəsinə kimi asılır. Münasib bir qiymətə 3 otaqlı Masazırın, Abşeron rayon Masazır qəsəbəsinin giriş massivində, Binəqədi tərəfdən giriş massivində marşruta, deməli, məktəbə 300-400 metr məsafədə yerləşən, bütün kommunalları ilə təchiz olunan qazı, suyu, işığı, mərkəzi kanalizasiya, bütün sayğaclar da hamısı qoyulub verilir. Sənədinə evə də qeydiyyata düşə bilərsiniz əziz izləyicilər. Bax belə bir 3 otaqlı evimiz satışa çıxarıldı. Kürsülüdür. 5-6 daş kürsülüdür. Deməli, dama qalxan hissəsidir. Burada zirzəmisinin girişi, istilik sistem kombi xəttləri də çəkilibdir. Bütün kommunallar 24 saat izləyicilər. Həyətin trapına kimi hamısı var. Həyətin trapına kimi hamısı var. Mərkəzi kanalizasiya, istilik sistemi də kombidir. Yəni həyəti həyətinə maşın daxil ola bilməsə də bəs edəcək qədər həyəti də var inşallah. Yayda istidə əyləşməyə, istirahət eləməyə, yəni müəyyən qədər yeri var. Ətraf yaşayışdır. Əziz izləyicilər, qoşa daşla inşa olunubdur. Kürsülüdür, kupsalıdır. Və girişdə girən kimi burada bizdə mətbəx də olacaq. Qəşəng təzə inşallah mətbəx mebeli yığılıb sizə verilir. Bir həftəlik işi qalıb bu evin. 3 otaqlıdır. İzləmədə qalın. Bu qiymətə 2 otağın qiymətinə, 2 otağın qiymətinə 3 otaq verilir. Bir 65 kvadrat olar ev inşallah. Bax bura inşallah qonaq otağıdır. Belə bir gözəl 3 otaqdır. Belə bir geniş, təzə çıl-çırağına qədər lüstruna kimi asılıbdır. Gözəl qızılı çalarlarla gül dekorlu. Bax yeni bir stildə, bax belə bir divar kağızlarda işlənilib. Pəncərəsi şəbəkə pəncərədir, yer laminat olacaq. TV stendinə qədər, yeni modda olan TV stendinə qədər belə gözəl qızıl rəngdə lüstruna kimi asılıb. Baxmayın, təzə ev alanda inşallah Allah ev olmayanlara ev qismət eləsin. Təzə ev alanda vallah hər şeyə, yəni balaca bir adi yan kulçatoruna qədər hər şey, yəni adama pul lazım olur. Yəni adi bir lüstruna kimi təzə evə girəndə lüstr almalısan. Yəni burada var. Mətbəx mebeli qoymalısan. O da var. Bir dənə mətbəx mebelini 1000 manat, 1200 manatdan aşağı başa gəlmir. Ən aşağısı. Şəbəkə pəncərəyə kimi var, əziz izləyicilər. Bura qonaq otağıdır. Tam təmirli, gir yaşa təhvil verir. Bir dənə kombi aparatı qoyasan, bir də radiatorları inşallah. İstilik sistemi də bax hər bir otaqda turbalarını da görürsüz. Bütün inşallah hamısı xəttləri mətbəxdə, hamamına qədər, koridoruna kimi hamısı çəkilibdir. Hamısı qoşulub. Keyfiyyətli materiallarla belə bir gözəl TV stendi də yığılıbdır inşallah yeni modeldə. Qonaq otağını göstərdik. Mətbəx də girişdə girən kimidir. İnşallah hazır bu evin eyni kopyası vardı. O satıldı inşallah. Allah xeyirli eləsin. Satana da, bizə də, alıcıya da. Burada inşallah bir yataq otağının biri olacaq. Bir yataq otağıdır və bura hamam otağı, hamam tualeti üzr istəyirəm bir yerdədir. Tam təmirli. Bir həftəlik buranın işi qalıb. Bu da ikinci böyük yataq otağıdır. 60-65 kvadratlı ev. Kupçalıdır. Evin də kupçası var, torpağın da. Birbaşa evə qeydiyyata düşə bilirsiniz. Kupça deyəndə və ya paket kupça deyəndə bəzi müştərilər elə bilir ki, ondan, yəni kupçadan o tərəfə sənəd yoxdur. Əmlak komitəsi sağ olsun inşallah dövlətimiz. Yəni bu sənəddən o tərəfə sənəd yoxdur. Kupça da deyirsən, çoxsu inanmır. Deyirsən evin də kupçası var, torpağın da kupçası var. Yəni narahat olma, birbaşa qanunudur, alqı-satqı olunur. Asan xidmətdən notariusda adınıza keçir inşallah. Allahın izni ilə 21 gün ərzində, 15 gün, 3 gün ərzində çıxarış birbaşa sizin adınıza keçir. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. Nömrəmiz 050, WhatsApp sənki eyni nömrədir. 050 473 45 09. Yan yana ev istəyən də olsa, necə evlər arasında da burada tikintilər, məsafə hamısı qorunub, saxlanılıbdır. Yəni yaxınlıqda kimsə dost, qardaş, bacı yaxınlıqda ev almaq istəyən, yaxınlıqda 2 otaq, 3 otaq istəsə, evlərimiz kupçalı mövcuddur əziz izləyicilər. 3 otaqlar 56 mindən bir ədəd evimiz qaldı. 72 minə də yanında ev var, 3 otağımız var. Bir də 2 otaqlımız var. Onun da qiyməti, son qiyməti 45 min manatdır. Səhifəni izləyin. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. Düşmə evlərimiz, torpaqlarımız, obyektlərimiz olur. İnşallah sizin də dəstəyiniz, əziyyətimizi dəyərləndirməyiniz, orada bizim baxışda like qoyub inşallah ürək düyməsinə toxunub və abunə olmamız bizim üçün sevindirici haldır. Allah sizi sevindirsin. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Allah sizi qorusun.